İrəli İctimai Birliyinin gənclər də öz növbəsində Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması istiqamətində xüsusi aktivlik göstərir. Biz təşkilat olaraq bu dövrdə bir neçə istiqamət üzrə fəaliyyətimizi davam etdiririk. Buraya daxildir işğal altında olan və işğaldan azad olunmuş kəndlərimiz, bir sıra yüksəkliklərimiz barədə müxtəlif infopostların və məlumatlandırıcı videoların hazırlanması. Həmçinin buraya daxildir hər şey vətən üçün deyərək səngərdə Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşən əskərlərimiz və generallarımız barədə müxtəlif paylaşımların edilməsi. Bununla yanaşı biz Cənab Prezidentimiz İlham Əliyevin müsahibələrində bildirdiyi fikirləri sosial şəbəkə hesablarımızda paylaşaraq Azərbaycan gənclərinə, Azərbaycan xalqına torpaqlarımızın necə əzimlə, iradə ilə işğaldan azad olunduğunu göstərməyə çalışırıq. Və bugün birlik günüdür və bu bizə bunu deməyə şərait yaradır ki, bugün biz Azərbaycan olaraq həm döyüş meydanında, həm də virtual arenada düşmənə qalib gəlirik.